Dağlıq Qarabağda 30 illik gecikmə ilə də olsa ədalətin təcəlli etməsini, bölgənin həsrət çəkdiyi sabitliyə qovuşmasını təmin etdik. Biqaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Avropa İttifaqı ölkələrinin Ankara'daki səfirləri ilə görüşdə deyib. 30 ildir Minsk qrupunun həll edə bilmədiyi və oradakı Azərbaycanlı soydaşlarımızın öz ərazilərindən qovulduğu, oradan sürgünə göndərildiyi, bu insanların torpaqlarını yenidən qazanmasına yardımcı olduq. Minsk qrupunun 30 ildə edə bilmədiyini verdiyimiz dəstəklə Türkiyə 44 gündə gerçəkləşdirib, dövlət başçısı qeyd edib.